Mən imtinanı araşdırdıqdan mənə Əmək və Əhalisinin Sosial Müdafiəsi Nazirliyinin əməkdaşı açıq-aşkar bildiribdi ki, bizdə əlillik dərəcəsi pulunla verilir. Yəni, bizdə sənə düşən əlillik dərəcəsi ikinci qrupdur. Sənətimə baxdıqdan sonra bildirib ki, sənə düşür ikinci qrup. İkinci qrupu da sən almaq üçün 10.000 manatdır qiyməti. Ehtiyatda olan hərbi qulluqçu Mustafa Evvali dövlət qurumlarında qarşılaşdığı problemlərdən şikayətçidir. Vali Mustafa Evin sözlərinə görə xəstəliyi ilə əlaqədar olaraq ordu hissələrindən təxris olunsa da ona əlillik dərəcəsi verilmir. Şikayətçi bildirib ki, əlilliyin təyin edilməsi üçün yoxlanışdan keçib və ona bildirilib ki, o ikinci qrup əlildir. Amma bu dərəcəni almaq üçün ondan 10.000 manat pul tələb ediblər. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu, ehtiyatda olan kəşfət qrup komandiri, kiçik savaş Mustafa Evvali Füzulioğlu, 05.01.1990-cı ildə Göygöl rayonunda anadan olmuşam. 01.10.2009-cu ildə Müdafiə Nazirliyinin Ensali hərbi hissəsində xidmət etmişəm. 16.09.2018-ci ildə Azərbaycan ordusu sıralarından korpus komandirinin 045 nömrəli əyç nömrəsinə əmrinə əsasən hərbi xidmət keçmə haqqında əsasnamənin 156-cı maddənin V bəndinə xəstəliyə görə ehtiyata buraxılmışam. Müdafiə Nazirliyinin Baş Klinik Hospitalının Hərbi həkim komissiyasının rəyinə görə mən sülh dövründə hərbi xidmətə yararsız, müharibə dövründə məhdud yararlıyam. Dəfələrcə ehtiyata buraxıldıqdan sonra, dəfələrcə Səhiyyə Nazirliyinin dövlət xəstəxanalarında dəfələrcə müayinə və müalicə üçün müraciət etmişəm, müalicə almışam xəstəliyimə görə. Yekunda tibb elmlər doktoru Professor Fuad İsmailov mənim xəstəliyimi təsdiq edərək mənə belə bir arayış veribdir, yəni həqiqətən xəstədir. Buna baxmayaraq, mənim xəstəliyimə görə mənə əlillik dərəcəsi verilməlidir. Dəfələrcə, mənim sənədlərim Göygöl rayonunun Mərkəzi Xəstəxanasının Poliklinikasından, Əmək və Əhalisinin Sosial Müdafiəsi Nazirliyinin tibbi komissiya reyestrinə sənədlərim göndərilib, əlillik dərəcəsi verilməsi üçün, əlilliyin təyin olunması üçün və dəfələrcə də mənim sənədlərimə imtina verilibdir.